efirdeyiz. Verilişin sponsoru Deniz Mebel, evinizin sehirleyici güşesi. Güneş gibi yanırsan, eşkimin yollarında güneş gibi yanırsan, eşkimin yollarında güneş gibi yanırsan, eşkimin yollarında güneş gibi yanırsan. Gönlümü nurlandıran sadakatindir senin. Gönlümü nurlandıran sadakatindir senin. Beni hoşbəxt eyleyen məhəbbətindir senin. Beni hoşbəxt eyleyen məhəbbətindir senin. Sen benim talihimde parlayan bir güneşsen. Sen benim talihimde parlayan bir güneşsen. Eşkimin yollarında güneş gibi yanırsan. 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 Hoş gelmişsiniz. Çok sağ ol Sevda canım Hanım benim. Kazımova. Retro Sağ ol. mahnı ifa etti. Bəli, Ne Ramiz güzel. Mirişli. Ramiz Mirişli. Allah gani rahmet eylesin. Allah kendi rəhmət eləsin. Hə, gözəl mahnıdır elə. Aranjman da gözəldir, məncə ifa da gözəldir.
Bayramınız mübarək olsun. Çox Sevda sağ xanım olun, Kazımova bugün qonağımızdır. Buyurun əyləşin. Xoş gəlmisiniz. Allah xalqımızın bayramı mübarək eləsin. Allah ruzların bol eləsin, canların sağ eləsin. Xatadan, Amin. bəladan, mərdimazlardan uzaq olsunlar. Amin deyirik. Dostlar, gününüz uğurlu olsun. Gəldik ki, əhvalınızı xoş edək. Bayram günlərində hələ sizinlə birlikdəyik. Odur ki, düşünürəm ki, bizə baxırsınız, canlı efirdəyik. 012 404 84 24. Bu bizim canlı efir nömrələrimizdir. Bayram adət-ənənələrindən danışacağıq bugün. Çünki qonaqlarım da elə, bax bu tərəfə dönsəm, özümdən sola dönsəm, qonaqlarım var. Mənim əziz qonaqlarımdır. Çünki nə lazım olursa ondan soruşuruq və xüsusilə də kəlayağlar lazım olsa, bir əsrin kəlayaqları var. Güllü xanımda. Beləliklə, Güllü Eldar Tomarlı, Mirvarid Dilbazi Poeziya Məclisinin və Dərnəyinin Kəlağayı Ev Muzeyinin direktoru. Xoş gəlmişsiniz Güllü xanım. Yanınızda mikrofon olmalıdır. Necəsiniz? Bayramınız mübarək olsun. Çox sağ olun Lamiyə xanım. Dəvətiniz üçün təşəkkür edirəm. Milli mənəvi dəyərlərimizə dəyər verənlərdən olduğunuz üçün sizə minnətdaram. Biz sizə Çox sağ minnətdarıq. olun. Hər Mənə şeyi. verdiyiniz dəyər elə milli mənəvi dəyərlərimizə verdiyiniz dəyərdir. Xalqımızın bu gözəl milli bayramını, Novruz bayramını ürəkdən salamlayıram və çox qürur duyuram ki, 2021-ci ildən bu yana bizim bu Novruz bayramlarımız, ümumiyyətlə bütün bayramlarımız zəfər ətirli, zəfər soraqlıdır və buna görə də şəhidlərimizin ruhu qarşısında dönə-dönə hər zaman tək mən yox, millət, xalq baş əyir, qazilərimizə can sağlığı arzulayıram və deyirəm ki, Böyük Səməd Vurğun nə gözəl yazıb. Bahar nə xoş gəlir, ruha dad verir, arzuya, ümidə qol qanat verir. Sağ olsun şeirimiz, şairlərimiz hər gülə çiçəyə təzə ad verir. Bayramımız mübarək olsun. Ona görə ki, bu bayram yeni bir təravət, yeni bir ruh, yeni bir ovqat verir insanlarımıza. İnsanların hamısı xoş əhval ruhiyyədə olur. Evlər təmizlənir, qonşudan qonşuya pay gedir, eldən elə pay gedir, küsülülər barışır. Həm də ən əsası belə bir adətimiz də var bizim ki, kim dünyadır da, ölümlü, itimli dünyadır. Kimin yası var, o bayram günü gedirlər, belə əli xonçalı, onu yasdan çıxardı, süfrəsini bəzəyirlər. Bu da bizim xalqımızın müqəddəs adətlərindən biridir. Qapı pusullar, ondan sonra fal, qulaq falı gedirlər, pusurlar qapıları, ondan sonra torba atırlar, nə bilim, bəzən Torbalıqda da danışacağıq. Bəli, o da çox önəmlidir. Çox yəni önəmlidir. bir sözlə bu gözəl bayramımız mübarək olsun və Mirvarid Dilbazi Poeziya Məclisi adından, Dərnəy adından, Kəlağayı Ev Muzeyi adından bütün sizin o sevgili seyircilərinizi salamlayıram və deyirəm, bayramımız mübarək olsun. Çox xoş gəlmisiniz. Biz hələ danışacağıq, danışmağa benim söhbətlərimiz çoxdur və gözəl qızınızla, belə deyək də, sizin dərnəyin qızıdır, düzdürmü? Zəhra xanım Əzimova. Zəhra xanım, xoş gəlmisən qızım. Mikrofon... 64 saylı məktəbin şagirdidir və bir neçə o poeziya müsabiqələrinin qalibi olub gözəl qızımız. Mikrofon verək, hələ ki Kərim gəlməyib. Kərimi də gözləyir, əziz tamaşaçılar biləsiniz. Buyur qızım. Xoş gəlmisən. 64 nömrəli məktəbin şagirdi. Neçənci sinif oxusan qızım? 6B. 6B. Amma eşitmişəm ki, sən çox gözəl şeirlər deyirsən. Bəli, doğru. Və dayanmadan deyirsən. Gözəl şeirlər bilirsən. Bizim şairlərimizin şeirlərini əzbərdən deyirsən, deyilmi? Bəli. Günləri səni eşidəcək yəqin ki. Bəli. Güllü xanım, həm də yanınıza götürmüsünüz. Bəli, Mirvarid Dilbazi Poeziya Yetişdirirsiniz. Məclisinin üzvüdür, dərnəyinin üzvüdür, çox fəaldır, çox aktivdir və bizim fikrimiz odur ki, gənc nəsli poeziyanı sevdirək və poeziyanı oxumaq, dinləmək kifayət deyil. Onu belə demək də lazımdır, canlandırmaq da lazımdır. Ona görə də bu yolda əlimizdən gələni edirik və belə istedadların üzərə çıxmasına vəsilə oluruq. Elə siz də vəsilə olursun. Sizə də təşəkkür edirəm ki, elə yol açdınız və mən indicə pilləkənlərdən çıxanda deyirəm, qızım, sənin xatirəndə bax bu ilk efir qalacaq, bəli, ilk efiridir, qalacaqdır. Ona görə də sizə də minnətdaram. Biz öyrəşmişik. Bizim işimiz budur ki, istedadları, gənc istedadları efirə çıxardaq. Yəni, efir adətən də elə buna baxır. Bu işə baxırıq da biz. Biz bu işləri görməliyik. Gənc, istedadlı, gözəl, ağıllı, düzdürmü? Gəncləri, bax, sizə tanış eləmək, Güllü xanım da mənə dünənləri telefon açıb deyəndə ki, dərnəyimin belə bir qızı var, bilirsən necə şeylər deyir. Dedim, Güllü xanım, gətirin, qoyun.
ilk dəfə efirə çıxsın və bir ömür boyu yadında qalsın ki, MTV kanalına gəlmişdim. MTV kanalında günorta görüşək verilişində ilk məni elan edən, təqdim edən tamaşaçı da Lamiyə xanım oldu. Ona görə də xoş gəlmisən qızım, sən də. Güllü xanım, sizlə danışmağa o qədər söz var. Çünki bax bu adətən deyək də ildə bir dəfə, iki dəfə Güllü xanım mütləq efirlərimizdə olur. Çox gözəl danışır, fikrini çox gözəl çatdırır. Bir, ikidən əlavə çağıranda çox gözəldir. Amma məcburi bu günlər var ki, o bu günlərin kökünü danışır, bu günlərin mənasını danışır, ənənəmizdən, adətimizdən, bayramlarımızdan nə gözəldir. Və kəlayağı, yəni burada bir kəlayağı da var. Bu kəlayağın üstündə də göstərə biliriksə xonçamız var. Xonçanın üstündə torbalar var. Bu torbaları, bayaq dedik torba haqqında danışacaq. Bu torbaları ilk studiyaya gələn kimi Sevda xanım soruşdu ki, bu torbalar nə üçündür? Yəni, mən o dəqiqə dedim ki, yəqin ki, bunun bir mənası var. Güllü xanım bunu gətiribsə, demək ki, burada... Amma bunun içində birində qozlu, birində fındıq. Deyil mi? Bunu elə-belə bizim üçün... Qoz fındıqdır, ikisində də. Hamısından var. Nədir bu Güllü xanım? Amma çox qəşəngdir. Deməli, mənim əzizlərim, bizim yadda qalıb ki, bayram günündə o qapı pusurlar, ondan sonra papaq atırlar. Papaq deyəndə o kişi papağı, bəy papaqları nəzərdə tutulmur. Uşaqların başına qoyduğu o keçədən papaqlar hazırlayırlar orada. Uşaqlar o papağı atırlar. Əslində papaq çox geniş mövzudur. Bizim kişilərin qeyrət simvoludur. Ona görə də mən istəməzdim bugün o milli papaqlar atılsın. Belə torbalar, gözəl nə var onu yaşatmalıyıq. Biz o vaxtlar torba atırdıq. Bəli, torba atırlar. Bir də bacadan o Şəhriyanın şeirində var ki, bacadan şallayardılar və ona o bacadan onu çıxarardılar. O lap qədimlərdə olub. O lap qədimlərdə olubdu. Amma bizim vaxtımızda bu torba torbaları gözəldir. Bu balaca uşaqların əlinə bu torbaları verərlər. Dünən mən bundan bəlkə bir 50 dənə tikmişdim. Mən bizim də qohumlara, tanışlara payladım. Elə hamısı baba bəzəkli torbalardan atdılar. İçi də gözəl bunun doludur. Balacadı axı. Böyük torbaları da var. Balacanı atırlar. Bir evdən bu qədər qoysalar, bunların torbalarını yetərincədir. Böyük torbalar da tökülür. Yox, verənlər var. Dünən məsələn MTV-nin qapısını qapı pusan gəlmişdi, torba atan gəlmişdi dünən bizə. Nə gözəl. Bəli, bizim otağın qarşısında torba atan var idi. Samirənin oğlu, buradan salamlayıram rejissorumuzun, balaca oğlu var. Dünən qapıya torba atmışdı, amma torba atmışdı. Biz o ənənəni yaşatmaq lazımdır. Şirniyyatlarla doldurduq. Gələcək nəsillərə çatdırmaq torba gözəldir. Bax, bu adəti mütləq yaşatmaq lazımdır və papaq lazım deyil. Ona görə ki, Böyük Zəlimxan yazır ki, mən papaq deyəndə ata yurduna sonsuz sədaqəti salıram yada, ana bacılara ər vəfasını, namusu, qeyrəti salıram yada. Necə sevinərdik kişi görəndə, papağa hörməti salıram yada, oynamır qamçısı, kişinin əmratı, gözümə az deyir qara papaqlar. Onsuz da başımızda, kişilərimizin başında azdır bu papaqlar. Heç olmasa bir olanı da ayaq altına atıb içini şirniyyatdan doldurmayaq. Razıyam sizlə, yəqin ki, inşallah bizi eşidirlər. Biraz sonra söhbətimiz davam eləyəcək söhbətimizi. Kərim gecikir, bilmirəm niyə, yəqin ki, gəlib çatar mənim əziz dostum. Kərim Abbasov gələcək. Sevda xanım, dünənləri yeri gəlmişkən iftar verirdiniz. Amma Kərim gəlsin, istəyirsiniz Kərim gələndən sonra danışarıq. Mən özüm vaxtında elə danışa bilmirəm. Kərim gəlsin, sizin haqqınızda danışsın da. Ümumiyyətlə, işləriniz necə gedir? Yaxşı gedir. Bu bayramları necə qarşılayırsınız, necə keçirirsiniz? Şükür Allah, çalışıram ki, negativ olmasın, negativlərə qulaq asmayaq və kim mənə kötü fikirlər söyləyəndə deyirəm ki, bayram vaxtı deməyində heç olmasa bayramı qəşəng keçirdək ki, ilimiz də qəşəng olsun. Yəni, bilirsiniz, bayram elə insanlar bir-birinə o qədər mehriban olmalı. Təəssüf ki, indi o dövr azalıb belə ki, insanlar bir-birinə mehribançılıq azalıb, getmək, gəlmək azalıb. Nə bilim, indi bunu da atmırlar, uşaqlar özləri gəlib qapıda dayanırlar ki, bir sosial şəbəkələri izlədim. Uşaq əvvəl torbanı atırlar, gizlənirdilər, indi durub qapıda. Oradan da baxırlar axı. Deməli, üzr istəyirəm, bilmirəm sözünüzü kəsirəm, yox, əgər kəsirəmsə üzr istəyirəm. Deməli, mənim yadımdadır, mən Gürcüstanın Rustav şəhərində böyümüşəm və bir binada yaşamışam ki, o binalar
Həmin o qeyri-millət içində Azərbaycanlıların binası adlanırdı. Bütün Azərbaycanlılar yaşayırdı. Nədən? Deməli, Azərbaycanlılar o vaxtı bir qəsəbə salıblar və onlara bir-birinə həyan olaraq o qəsəbədə yerləşiblər. O qəsəbədə yanğın olanda dövlət, Gürcüstan dövləti Azərbaycanlıları bir binaya köçürdülər ki, bu yanğını xilas ediblər və mənim də payımı o bina düşübdü. Və o binada nə edirdi bizim analarımız? Böyük bir ləyəni içini doldururlar, qoz, fındıq, indi peçenya deyirlər, şəkər bura, paxlava. O vaxtı qalet deyirdik. Analarımız öz əllərindən pişirirdilər. Qalet. Bəli, taxta qalet. Elə bir bulaşmırdı da konfetə zadı. O qədər gözəl olurdu ki. Və biz sevinə-sevinə gedirdik, torbalarımız var idi. Və o torbaları belə açırdıq, nənəm tikirdi, bax belə torbalardan. İndi o vaxt ipək parçalar vardı, rəngbərəng ona. Açırdıq, deyirdik, mənim baca-baca payımı ver. Mənim baca payımı. Bu mənim elə bil o evdən haqqım idi. Elə hünərlə istəyirdik ki, elə bil həmin günü o bizim haqqımız idi. O evdə olandan bizdə olmalı. Halbuki evdə var, anamız da pişirib. Ancaq nədənsə o bizə daha xoş gəlirdi. Gətirirdi evə, gah yumurtalar qırılırdı, onu qoruyurduq, sığalayırdıq, saxlayırdıq. Yəni belə də var. Torba atmaq da var, bu da var. Uşaqlıq dövrü olub da, biz də qapılara pusurduq, nə bilim, Novruz bayramında nələr varsa hamısını istifadə eləmişik. Ən çox da qapı pusmağa gedir. Eləmişsiniz, nə eşitmisiniz? Nə eşitmisiniz? Bir dəfə çıxmışam, yaxşı xəbər eşitmişəm. Mən də çox qapıdan gülmək səsləri eşidirdim. Amma bir dəfə də, yəni neçə gün olurdu da bayram. Bir dəfə də çıxmışam. Bir dəfə də 5-ci mərtəbəyə çıxdım. Ürəyimdə bir arzu tutdum ki, görürsən falan kəsə qismət olacaq. Aha, bu gənc qızların işi ancaq qulaq asırlayırsın. Sevdiyi oğlana ərə gedəcək, yoxsa yox. Qapı üzümə açıldı. Dedim ki, yəqin düz olacaq da. Bir həftədən sonra doğrudan da oldu. Doğrudan. Allah yəni doğrudan da onlar... Çox olandı. Yəni, həmin günü, axır çərşənbə günü də dünənki gecə. Axır çərşənbə günü nə eşitdinsə, amma gərək mütləq ayağın altına... Məncə çox düz olur, çox düz. Açar qoyasan, açarın üstünə çıxasan, mən belə eşitmişəm. Bunu eləmişik. Və qulaq asırsan. Açarın... Yadıma düşdü ki, 2 dəfə qulaq asmışam. Birində universitetə daxil olmaq üçün. Birində də elə belə qızlarla getdik, qulaq astıq. Sadəcə birincini o gün efirdə danışdım. Yəni, universitetə hazırlaşırdım. Öyle qapıya yaxınlaşan kimi qonşumuz da 2 bacıydılar evdə. Biri birinə deyir ki, ay qız falan kəsin qızı instituta girdi. O da deyir ki, hə, 2-ci kursda oxuyur. Sevinə qaçdım ki, doğrudan da instituta girdim. Amma illər keçdi, yadımdadır ki, bir qapıya qulaq astıq qızlarla, qonşu qızları ilə. Elə bir qapıya yaxınlaşdım qonşumuzun qapısına. Dedi ki, getmişdik qəbri üstünə, elə yaxşı güllər dizdik. Həmin elisi bir neçə ay sonra, 4-5 ay sonra nənəm rəhmətə getdi. Allah bütün ölənlərə rəhmət eləsin. Yəni, əziz gündür, əslində ölənləri də yada salmaq lazımdır deyə. Bax, o da yadımdan çıxmışdı, bir gün yadıma düşdü ki, bax, o da olmuşdu. Ondan sonra qorxdum qulaq asmağa. Vəssalam, daha getmədim. Mən də qorxuram qulaq asmağa. Nəticə olaraq gözləyirəm ki, görürsən, nəticə olaraq nə eşidərəm bir də. Mən o qədər inanıram ki, artıq qulaq asmağa qorxaram. Artıq illərdir ki, qulaq asmıram. Amma odun üstündən tullandınız mı? Tullandın qızım dünən odun üstündən? Mikrofona danış. Nə dedin? Ağırığım, uğuruğum. Dedin mi? Mən dedim. Bəli, əslində deyilir. Aha. Yəni bizdə ailədə deyirlər, amma mən həmişə adını... Sakitcə tullanırsan. Gələn dəfə indi biləcək ki, bəs niyə demirsən? Sənin üçün bu önəmli deyil? Mən daha çox, yəni onun əyləncəsi ilə ilgilənirəm, onun əyləncəsinə. Belə tullanmaq, nə qədər ucadan tullandın, o nə qədər böyük yandı. Dünən bu boyda od eləyiblər. Hamı necə mən də elə. Yox, dünən çox böyük oduydu həyətimizdə. Mən də elə tullana bilmərəm axı. Bir ayaqqabım yanar, paltarım yanar. Hamiyə xanım, mən hamıdan sonda biraz lap mümkün olanda köz qalanda köz. Bəli, köz qalanda deyirəm, ağırlıqlar yox olsun, uğurluqlar yox olsun. Addayın tonqal üstdən, sevincimiz çox olsun. Çox olsun. Ay sağ ol, gördünüz, bunu da öyrəndik. Qızım, bəlkə bizə bir maraqlı bir şeir deyəsən. Maraqlı, yəni şeirlərin hamısı maraqlıdır, amma qəşəng bir. Nə deyə bilərsən? Məsələn, Ramiz Rövşənin Novruz bayramı şeiri var. Onu deyə bilərəm. Aha, buyur. Mahnı verə bilirik mi?
Bugün Novruz bayramı gəlib yurda, yuvaya. Gülür, şadlanır hamı. Şam atılır havaya. Kameraya bax. Gür tonqallar qalanır, uşaqlar dövrə vurur. Göydə tüstü bulanır, burum tor qurur. Əllərdə papaq, torba, körpələr qaçışırlar. Şadlıq edir el oba, ürəklər uçuşurlar. Novruz bayramı gəlir, küsüşənlər barışır. Hər qəlbi sevda dəlir, könül canla yarışır. Uşaqların sevinci aşıb daşır sel kimi. Hər birisi dür inci, qaçışırlar yel kimi. Təşəkkür edirəm. Dedilər ki, mənim əziz dostum gəlib. Buradadırmı? Buradadırmı? Mahnıya bayaq bayram axşamları, mahnıya səs verin. O mahnıya səs verin O bayram mahnını o qədər axşamlarına. sevirəm ki. Xahiş edirəm. Ramiz Birişlinin, aha bayram axşamı. İndi mahnı verir biz. Aha. Bayram axşamı. Ay Kərim, sənin gəlişin nədir mənim əziz dostum? Mənim sevimli dostum. Biz səni necə gözləyirik? Biz səni yaman gözləyirik. Şaxta baban gəlişini oxşadı. Mahnıya səs verin. Bayramı Mikrofonu verin. Buyur, götür. Aha. Salam aleykum. Salam. Bağışlayın biraz gecikmişəm. Eyb yox. Ona görə ki Xaçdı bilirəm. biraz yəni səhərə yaxın yatırıq bilirsiniz ki, məlum səbəblərdən. Allah bütün orucları qəbul eləsin. Amin. Bizimkilər də onların içində. Və bugün də biz yuxudan gec durmuşam, ona görə səhər saat 7-də yatıram. Baxırsınız səssiz də səsim də Heç nə yerindədir. olmaz. Əsas o da Amma gəlmirsən. gəldim çatdım. Bir daha bayramımız Can, mübarək əziz dostum. olsun. Sağ ol, ömrüm Mənim bugün dəyərli dostum buradadır, əzizimiz buradadır, Sevda xanım Kazımova. Dünən Sevda xanım MTV ailəsinə bir iftar süfrəsi verdi. Vallahi elə bir düşündüm ki, restoranda pişirib gətirib. Deyəcəkdim, ay qız, bu nədir? Sonra Amma gördüm, yox, özəlləri qız ilə özü durmadan bir gün əziyyət çəkir. Ay. Dayı, Allah'a çox şükür, naz neyməti düzdür stolun Ay, üstünə, canım masanın sağ ol. üstünə. Masanın üstünə. Vallahi, Hələ evimizə gəl, masanın hələ üstünə evimizə gəl. düzdür. Hə, deyir Çox ki, təşəkkür bir edirəm. gün də bizə gəlməlisiniz mütləq şəkildə, qız əl çəkmir. Aha. Bir gün də bizə gələcəksiniz. Amma sabahdır, sabah sonuncu gündür Bəli, deyəsən. sabah 19-u axırıncı oruc günüdür, 20-si bayram namazı qılınır Allahın izni ilə. Allahın köməyi. Allah qəbul indi eləsin, bugün də dostlarım. mənim öhdəçiliyimə düşüb. Bugün də mənim o İftar verirsən. iftar 2 gün qalıb da. O 2 gündə qoy savabı mənə yazılsın. Savabı yazılsın. Bəs buna yazıldı. Bir daha xoş gəldin. Bayramın Təşəkkür mübarək edirəm, olsun. abi, çox sağ Bir ol, mahnı bayram. gəlsin, darıxmışıq. Gəlsin. Buyur. Hansı mahnı gəlir bilmirəm, amma bir mahnı Gül verin ki, gəlsin. gül ki. Tamam, gəlsin, gəlsin. Sen çiçeksen tertese, benzemirsen bir kese. Ömür günümü bezer, gül ki yüreğin gülsün. Sen çiçeksen tertese, benzemirsen bir kese. Ömür günümü bezer, gül ki yüreğin gülsün. Gülsün yüreğin gülsün. Gül nakışlı izleri, kalbe melhem sözleri. Göyden izli gözlerin, gül ki yüreğim gülsün.
Verilişin sponsoru Dəniz Mebel, evinizin sehirləyici güşəsi. Günorta efirdəyik. Belə reklamlar bitdi. O qədər pozitiv, gözəl ab-hava ilə burada əylənirik, söhbətləşirik. Kərim, bir daha xoş gəldin. Necə gedir işlərin? Əla gedir, möhtəşəm gedir. Cəmi 4 saat yatmışam, ağzım əyilib yatmamaqdan da bir təhər olmuşam. Əslində, sizdə bizim müğənnilər ən azı bir 8 saat yatmalıyıq, ən minimumu. Bacarırıqsa 10 saat yatmalıyıq. Bacarmırıqsa ən minimum 8 saat yatmaq lazımdır ki, bu səs yerində olsun, enerjimiz yerində olsun. Məsələn, bu Allaha xoş pis getməsin, yəni o Ramazana görə gecəni yatmayanda elə bil ki, gündüzün yuxusu gecəni vermir də yoxsun. Mümkün deyil. Nə qədər ki də istəyirsən ki, gündüz yatacağım, yəni 4 saat da yatsan, 6 saat da yatsan, gecənin ki o beyin sönür, gecə rahat yatırsan. Amma gündüz ki artıq ki gün çıxır, işıq, vallahi adam lap key kimi olur. O yatmamazlıq məni biraz dəli eləyib. Həm öz canımda problem yaradıb, həm səsimdə problem yaradıb. Görürəm ki, yoxdur, mənlik deyirdi, bu gecəni yatmaq lazımdır. İnşallah ki, düzələcək. İnşallah bu orucu tutdu. Biraz düz, bir şey qalıb. Allah bütün oruç tutanların Amin. orucunu Sevda qəbul xanım, eləsin, namazlarını qəbul eləsin. Ramazan başlayandan Kərim Maşallah, oruç tutur. maşallah. Biz bir yerdə həm çalışırıq, həm dostluq eləyirik uzun illərdir. Kərim mənim çox sevimli dostumdur. Qarşılıq əzizim, təşəkkür edirəm. Mərd, sözünə düz, sözün düzünü hər yerdə deyən. Yəni biz zaten belə öyrəşmişik, belə böyümüşük. Bayaq deyirsiniz, reklam arası deyirsiniz ki, belə yaşaya bilmirik də. Yəni yalanlar içində başqa cür öyrəşmişik, biz başqa cür böyümüşük. Ona görə bax ona görə də mənim Kərim dostum israrla 1-2 gün qalır artıq, 1 ay ona dözmək də var. Onun dadını çıxartmaq da var da. Məsələn, indi bayram namazımız var. Ondan sonra ki o bizim indi beynimizdə odur da. Məsələn, indi suya baxırıq, ona yaxın gedə bilmirik. Amma bayram namazı qılandan sonra yenə də suya baxacaq, beynimizdə avtomatik olacaq ki, ona yaxın getmək olmaz. Olmaz, axşamı gözləmək lazım. Ondan sonra öyrəşmək lazımdır. Ki, özü öyrəşdirsən ki, artıq içmək olar da, bayram namazı qılındı, bitdi bu. Mənəvi tərbiyə deyirlər hamısını. Ona görə də bunların hamısının dadını yaşamaq lazımdır. Onun öz gözəlliyi var. Bir ay əl vura bilmirsən, bir ay məsələn üçün sən ona əl vura yaxına bilib gedə bilmirsən. Bir aydan sonra onu necə ürəyinə götürüb sevirsən, rahatlığına. Çox gözəl aydın, başqa cür aydın. Allah, hər şey Allaha qurban olum, nə yaradıbsa insanların canının sağlığı üçün yaradıb, insanlar üçün yaradıb. Ona görə də şükür bugünkü günümüzə ki, Allah onu bizə nəsib eləyib, ehsan eləyib, bizə o gücü verib ki, biz də onu əməl eləyirik. Özü də mənim əzizlərim, bu il Novruz bayramından Oruç bayramı eyni gündədir. Bu da çox nadir bir bəli. 32 ildən bir və eyni günə düşür. Bax, bu Novruzla orucumuz elə həmin onlardan biridir. Mən çox təəssüflənirəm ki, mən bu il tuta bilməm, mən hər il tuturdum. Bu il tuta bilmədim, ona görə ki, dərmanlar qəbul edirəm, mütləq atmalıyam onları. Mən də gündəlik dərmanım var. Sən ulduz adamsan, gələnli qəbul eləyərsən. Mən ömürlük dərmanım var mənim, ömürlük o dərmanı içməliyəm. Nəsə hələ özümü tapmamışam. Mən çalışıram, iftarlar verim dostlarıma, yəni sonra əl tutum. Yəni kim bu Ramazan ayı, kim məsələn bir ehtiyacı olubsa pul istəyib və ya nə istəyibsə heç yox deməmişəm. Nə bilim, əynimdə geyimimi də istəsələ verəcəm ki, Ramazan ayıdır. Yəni belə, mən də çalışıram belə, amma hələ ki özümü tapmamışam Güllü xanım, bilmirəm. Mən elə düşünürəm ki, bu şeylərə hazır olmaq lazımdır. Hazır deyilsənsə, yalandan nəyisə, beyin düz vaxtında buna riayət eləmək lazımdır. Yalandan bunu eləyə də bilmərsən, yəni bu mümkün deyil. Hər şey ürəkdən gəlməlidir. Sən onu gərək, yəni sonda sən onu... İstəyirəm, ürəyimdən keçir. Amma bacarmıram. Hələ ki icazə verməlidir, ruhun da ona hazır olmalıdır ki, sən bir ay durmadan sərasər sən bu Ramazana səhər durasan, tutasan və axşama kimi dözəsən. Buna Allahdan da, Allah bunu istəməlidir. Bəli, Allah istəməlidir ki, sən ona hazır olmasın. Qurban olduğum özü istəməlidir ki, sənə mən buna ehsan eləyirəm, tut, icazə verirəm sənə. İnşallah Allah hamımıza qismət eləsin. Amin, amin. Amma nə xoş, nə gözəl ki, bu günləri, bir nəyə fikir verdim,
Yeni il qabağı da bir gün qabaq biz görüşdük. Bu verilişdə. Hə, bəli. Sən idin, Elladaydı. Buradan salamlayıram Elladanı da. Yəni öz MTV ailəsi. Və yenə Novruz bayramına bir gün qalmış yenə Güllü xanım da bizim ailənin üzvüdür. Çünki mən burada elə demək istəyirəm. Təşəkkür edirəm Güllü xanıma. Çox sağ olun. Bax bu bəzək-düzək, dekor. Novruz Güllü dekor. xanım tamamlı Bəli, sizsiniz. bəli. Var, mən sizi axır gün gördüm. Mən sizi sevə-sevə hər gün təqdim eləyirəm. Çox gözəl xanımdır, Deyirəm çox ki, gözəl. deyim da, deyim da, Deyir də, tamarlı odur. Deyirəm, ay Allah, oxuyuram, deyirəm, bu Güllü xanıma haçan gəlib satacaq. Söz tutarmır. Güllü xanım, çox sağ olun, gözəl Siz sağ dekorunuza olun, görə. borcunuzdur, Təşəkkür çox sağ edirəm. Vallahi da hər gün, yəni gəlin, dünən də bizim çox gözəl bəzəmişdilər studiyamızı. O da sizin əziyyətinizin nəticəsidir. Bir daha təşəkkür edirəm. Güllü xanım tamarlı. Var Güllü olasın. xanım hər Çox sağ il ol. bizə dəstək olur. Hər il. Özünün Çalayağı Muzeyinin direktorudur, dərnəyinin direktorudur, bir ayrı. Yəni adamın milli, bax bu xalçalardan tutmuş, milli bütün aksesuarlar, bütün ornamentlər, rekvizitlər var və bizə əsirgəmir, əziyyəti ilə gətirir, daşıyır, yığır bura. Bilirsiniz, o qədər xoşdur Güllü xanım, siz o qədər bizə gözəl bir iş görürsünüz və bizim gözəl bir bayram verilişimiz çəkilibdir. O bayram verilişini də siz, yəni kanal olaraq Güllü xanım bəzədi, dekor. Bu əsas məsələlərdəndir Kərim. İndi elə adamlar var ki, görsən kimsə təmənna gedir. Deyirsən ki, dekor, deyir ki, pulunu ver gətirim. Belə də var. Kimisə deyir, yəni o söhbət ondan getmir. Söhbət ondan gedir ki, deyir, diqqətli olmaqdan söhbət gedir. Güllü xanım təmənnasız hər il deyir ki, MTV nə istəsə hazır. Nəyin var deyir, hamısı sizə qurban. Bu nə gözəl sözdür. Yəni axırı başa yenə qaytarırıq özünüzə. Amma bu gözəl bir sözdür. Mən elə sözdür. buradan Azərbaycan Respublikasının Mədəniyyət Nazirinə Adil Kərimliyə təşəkkürümü bildirirəm. Bu il Biz də bizə təşəkkür Vəli edirik. Məmmədov adına Mədəniyyət evinin nəzdində bizə yer verdilər. 200 kvadrat sahəsi var Aha, və bəs eksponatlar orada daha çox zəngindir. Hamısını daşımaq olmur. Elə mən istərdim ki, bax bu televiziya da Vasitəsilə. fəaliyyət göstərənlər, elə gəlsinlər özləri, bax o milli dəyərlərimizi görsünlər, Görsünlər. nənələrin, babaların ruhunu sevindirsinlər. Bax bu görürsün 1958-ci ildə toxunub bu xalça. Mənim qonşum Zərifə xanıma xahiş eləmişəm və ondan almışam və bunu hər evdə qorumurlar, qoruyanlar var. Yəni onların ruhu sevindirsin, ilmə toxunub. Ürəklərinin naxışıdır. Qədimi, Bəli, qədimidir. palazlar. Bunların dəyərini bilmək lazımdır. Yəni bunlar çox belə, bax mənim qaynanamın səhəngidir. Onu saxlamışam. Və əmim qızı Hürünün bax o küpə var. Onda pendir saxlanıb küpə deyir. Əm qızıya salamlar. Bəli, Hürü xanıma salam deyirəm. Həmişə deyir ki, məndən eksponatlar Allah yığırsan, heç qaynananıza adını rəhmət çəkmirsən. eləsin. Yəni bunların hamısını mən toplayıram ki, xalqdan aldığımı xalqa verəm. O tərəfdən alıram və bu tərəfdən göstərirəm. Ona görə də illahında sizə nə qədər istəyirəm, Deyir istəsəniz həmişə. buyurun. Hər zaman deyir ki, qurbandır. Nə istəyirsiniz, gəlin, götürün, işlədin. Bir şərtim var ki, itirməyin, qaytarın özümə, qoruyun. Demək ki, yəni də götürürsüz, təzədən Bəs nə? salamat. Güllü xanım bu qədər bunları qoruyubsa, ay Kərim, biz niyə qorumayaq Qaz ki? saxlamalı, qorumalı. Gəlib qonağımız olsanız çox sevinərik. Ay, Bütün Kərim. eksponatları daha orada gözünüzlə görəsiniz o zəngin nələr var orada. Torbalarımız da var. İçində xanım özü tikib. fındıq qoz var. Yəni bundan sonra belə torbalar atılsa qapılara daha yerinə düşər. Verilişinizdə Papaq Kərim atdı bəy, yox, təbir verin ki, torba papaq atdı. yox, papağa toxunmayaq. Bax belə torbalar ataq. Hə, əla, qəşəng. Yumurtalar. Deməli, Onun Mələkə rəngbərəng- nənə, bizim bu qızımızın nənəsi, Aha. elə bu MTV kanalı üçün, sizin veriliş üçün bəzəyib göndərib ki, orada döyüşdürür, deyəsən yolda da biraz sınıb, indi salamat Eyvah. yerindən döyüşmək olar. Heç Bizi nə izləyir Mələkə nənə idi salamlayıram. Mələkə nənəni Böyük salamlayırıq həvəslər buradan, bizim aynen. qızımızı Əllərinizdən bəzəyib öpürük. göndərib bura verilişə. Əllərinizdən öpürük. Təşəkkür edirik bu. Bu niyə yumurta boyuyurlar? Ha, buyur. Yumurta boyamaq, yumurta oyunu oynamaq, yarış keçirmək bu Novruz bayramımızın adət-ənənəsidir. Ona görə də ki, hər il biz yumurta boyuyuruq, Novruz bayramını belə keçiririk. Novruz bayramı özü də təbiətin oyanışı, baharın gəlişi və astronomik yazın başlanğıcı deməkdir. Biz həmişə bu bayramda tonqal qalayırıq. Üstündən oplanırıq. Bizim çərşənbələrimiz olur, 4 əsas çərşənbə.
Daha sonra kösə keçəl oyunları oynanılır. Çox maraqlı, çox qəşəng olur. Yumurtanın rənglənməyi nə əlamətidir? Yəni bunu bəzən soğanın qabığında da rəngləyirlər. Dədə baba o belə rənglər yox idi, mənim yadımdadır. Soğanın Soğanın qabıqlarını qabığı, yığardıq mən elə onunla. bəli bilirdim. Yəni bu bayram əhval-ruhiyyəsi. Bax xalçadakı naxışlara bir baxın, görün necə gözəldir. Yəni bu rənglər Rənglər, dünyanın yəni rəngidir. çiçəklər, açıq Bəli, rənglər. çiçəklərin, baharın gəlişi, təravəti, gözəlliyi, kainatın yenidən cana gəlməyi, bunun hamısı onun Rəngli mənasıdır. şamların yanmağı, rəngli şamlar. Biz həmişə Bəli, rəngli şamların yanmağı. su çərşənbəsində mamam həmişə Allah ölülərimizə rəhmət eləsin. Mamam həmişə krantdan su yığardı, qoyardı. Gələn il arzu tutardı ki, sağ-salama çıxaq. Anamız- O ilə gələn ilə bu suyu evlərə çiləyək də belə. Mən də anamdan öyrənmişəm. Hər il o su çərşənbəsində mütləq balaca bir qabda o suyu saxlayıram. Tərtəmiz qalır da su. Təsəvvürlə xarab olmur, nə bir şey. Sevdə xanım, o kənd yerlərində Bu ildən gələn ilə Gələn ilə, hə. o kənd yerində Lamiyə xanım belə bir adət var. Bulaq başına gedərdilər səhər tezdən. O Dünən danışırdıq o haqda. Alatoran, Ay, sağ ol. gedərdilər bulaq başına. O səhəngi doldurub gətirərdilər. Evdə yatan kəsin bir aydınlıq suyu kimi hər kəsin üzərinə belə səpərdilər ki, yəni bu baharın gəlişinin o ilk bu o nəsə çox belə sınanmış bir bizim adətlərdəndir. Bu adətlər əslində nədir Lamiyə xanım? Bu adətlər bizi hər dərddən bəladan qoruyur, bizi hifz eləyir, bu inamı içimizdə yaradır və doğrudan da görürsüz qapını pusuruq, bir xəbər eşidirik. Elə Yerinə pis xəbər pis olur, yaxşı da yaxşı olur. xəbər yox. İndi bu hətta bir dahilərdən biri yazıb ki, deyir, ölüm olmasa həyatın gözəlliyi olmaz. Biz də bu dərddən, baladan, qaradan, quradan qaçmaq deyil, qaça bilmərik. Hərdən qızım deyir ki, mama, bəzən sən soyuqqanlısan. Deyirəm, qızım, həyatda hər şeyə hazır olmalıyıq. Ən müdrik insanlar ən çətin gündə mətin dayanırsa, deməli, elə bunun özü müdriklikdir. Mənim atam ölənə 51 yaşı var idi. Allah ölənlərinizə rəhmət eləsin. Nənəm əlini belə göyə qaldırdı. Dedi, Allah sənə şükür. Mən hirsləndim, dedim, nənə, niyə elə deyirsən? Dedi, 41-45-də atası müharibədən getdi, qayıtmadı. O vaxt 41-5-də getdilər, gəlmədilər. Belə bir yazılar da var. Ancaq oğlum öz qapımda ölübdü. Öz torpağında kəndinə dəfn edəcəm. Heç atasının məzarı da yoxdur. Yəni, belə nənələrimiz olub bizim. O dar gündə saç yolmaq, üz yolmaq. Yəni, ölümdür da. Birinə növcavan gedir, hər bir yaşda gedir. Elə hamı qocalıqda getmir ki. Şəhidlərimiz cavan-cavan. Əbədi yaşar Allah oldular, qəni-qəni tarix rəhmət oldular, eləsin. tarix yazdılar. Allah tərəfindən seçilmişlərdir. Onların alınlarına belə yazdılar. Və bugün şəhid anaları, şəhid ataları bizimlə bərabər bayram keçirir. Bax, bu xalqın ululuğu, ucalığı, müqəddəsliyi, qeyrətidir ki, xalqın qeyrətini dünyaya sərgiləyən oğulların anası bugün gəlib. Bayram konsertlərində Lamiyə xanım, vallah deyirəm, sizin əlinizdən, könlünüzdən, yox, elə yeri gəlsə ayağınızdan öpməliyik ki, bizimlə bərabər dayanıb. Bəlkə çox kəftə deyirlər, ancaq vətən naminə, vətənə sevgi, düşmənə nifrət sərgiləyirlər. Yəni, budur bizim xalqımız. Razıyam və bu məqamda istəyirəm oxusunlar. Kim oxusun, mənə deyin. Sevda xanım oxusun. Dur, dik qalx ayağa. Aman var girmişsən eşq bağına, yaman çox baxırsan sol sağına. Abağban girmişsən eşq bağına, yaman çox baxırsan sol sağına. Heç gözün su içmir səndən görən nədən? Bilirəm ki, məndən nəsə gizlədirsən. Heç gözüm su içmir səndən görən nədən? Bilirəm ki, məndən nəsə gizlədirsən. Hər gün səni izləyirəm, qısqancam çox. Mən də sevgi istəyirəm, demək ki, yox. Telefonun parolunu gizlədirsən. Tapmışam min bir yolunu, nə deyirsən? Abağban girmişsən eşq bağına, yaman çox baxırsan sol sağına. Abağban girmişsən eşq bağına, yaman çox baxırsan sol sağına.
bilmirsən səninəm mən. Heç yana qaça bilməsən bil əlimdən. Özüm bax mənə deyirsən səninəm mən. Hər gün səni izləyirəm, qısqancam çox. Mən də sevgi istəyirəm, demək ki yox. Telefonun parolunu gizlədirsən. Tapmışam min bir yolunu, nə deyirsən. Aman girmirsən eşq bağına. Yaman çox baxırsan sol sağına. Aman girmirsən eşq bağına. Yaman çox baxırsan sol sağına. Aman girmişsən eşq bağına. Yaman çox baxırsan sol sağına. Aman girmirsən eşq bağına. Yaman çox baxırsan sol sağına. Aman girmirsən eşq bağına. Yaman çox baxırsan sol sağına. Aman girmirsən eşq bağına. Yaman çox baxırsan sol sağına. Təşəkkür edirəm. Təşəkkür edirəm. Bu mahnı Arzu Abbasova sözlərdə, musiqisi də. salamlayırıq buradan. Arzu xanımı salamlayırıq. Bayramını təbrik eləyək. Bayram mübarək Bəli, olsun. Allah onu xoşbəxt eləsin. Yarayan xanımlardan olsun, arzularına çatsın. Arzu xanım çox gözəl xanımdır, çox gözəl insandır. Bu mahnını da mənə hədiyyə eləyib. Kərim, sənin yaradıcılığında nə kimi dəyişikliklər var, nə kimi yeniliklər var? Ay, yaradıcılıqda hər şey yenidir. Sən həftəyə bir mahnı və Həftəyə klipi ilə söz birlikdə. demişəm, aya bir mahnı və sözüm üstündə də dururam. Çox Çox şükür. qəşəng, taksi. Taksi mahnısını Necə təfil sevirəm o verdik. mahnını. İnşallah indi gəlir Bakı. Bakı, Moskva, inşallah Moskvaya gedirəm onun klipini çəkməyə. Niyə Moskvaya? Mahnı elə adlanır Bakı, Moskva. Bakı, Moskva. Yarısı Bakıda çəkiləcək, yarısı Moskvada. Onu həll eləməliyəm. Ondan sonra may ayına bir Azərbaycanımıza ait bir gözəl musiqi inşallah ərsəyə gətirmək istəyirəm. İnşallah. Onu da ki ayın səhv eləmirəmsə 9-una təhvil təslim olmalıdır. May ayının 9-una. Biz onu istəyirik artıq işığımızı görsün. Hər aya bir musiqi demişəm, yəni yeniliklər çoxdur. Bir dənə də duet gəlir Allahın izni ilə, amma o bu may ayına kimi yox, sentyabr, oktyabr aylarında. Kiminlə? Sirr olarak kalsın. Bacım verilişində O demirsən. sirri kalsın ona göre ki. Bacım verilişində demirsən. Onu desem alem diyeceği birbirine. Doğrudan. Yani biraz sakitçiliği olsun. Bu birden olsun. Niye diyeceğim? Birden olsun. Deyirəm, bir gün bir mahnını sevdim. Geldi oturduk sənət dostlarımızla bir masa arxasında. Biz əkizlər də o qədər sevincək oluruq ki, xoşbəxt oluruq da, bir şey eləyirik. Onu eləməmişdən qabaq başlayırıq danışmağa. Bir masanın arxasında da bir yanın olmasın, bir 8-10 nəfər adam var idi. Elə ağzı dolusu danışdım mahnını. Mahnını bir dənə bu boyda mahnını bir dənə şeylədim belə, qaldırdım, böyütdüm. Dağları. Yəni görəmdəki olan insanlara o qədər fikrimi danışdım. Aranjmandadır, burasını belə yığacam, burasını belə eləyəcəm. Hər şey açdım dedin. Açdım, danışdım. Necə sən bir həftədən sonra o masada oturan bir dostumuzun biri götür mahnını oxu, məndən də qabaq klipi çəkdi. Mən elə ki aranjmana çıxa bilməmişəm. Aranjmanda da aranjman hazırdır, gedib götürüb oxumalıyam. Məndən qabaq verdi aranjmanı da oxudu, klipini də çəkdirdi. Sən nə dedin? Ona görə heç nə, ağzımı açıb heç nə söyləmədim. nə deyirdin? Utandığımdan heç nə danışmadım. Sən onun qarşısında utandın, hə? Abur Olur həyatdan elə. utandım ki, gedim nə deyim ki, oturdum masada mən sənə söhbət edim, deyəcək deməməzdin. Sən mahnında. Yo, deyəcək mən də fikirləşmişdim Mən onu. də, mənim də xoşum gəldi o mahnını, götürdüm o. İndi nə deyim ona? Qırğın eləsəydim nə olacaq? Qırğın yox, amma heç olmasa bir zəng edib dərdin sağ ol Heç dostum. belə umurumda da deyil. Düzdür, ortada 2000 pulum getdi aranjmana. Amma sən də götür oxu. Yox, bilirəm axı artıq o deyil. Yəni üstündən bir müəyyən bir zaman keçməlidir ki, ən azı bir 5-6 il keçməlidir ki, mən onu həmən aranjmandan götürüm təzədən oxuyum. Demək ki, danışmaq olmaz. Doğru. Olmaz, yox, ümumiyyətlə Mən də danışmaq heç bir şeyi Mən də danışıram.
Lamia xanım, Mən də sevinirəm. danışmaq Fikirləşirəm, olmaz. bax- Əgər uğurunu görmək istəyirsənsə, bir işin bərəkətini görmək istəyirsənsə, onun gözəlliyini yaşamaq istəyirsənsə, ümumiyyətlə danışmamalısan. Danışdınsa, it nəfslərini tökürlər adamın üstünə, düşsün başlarına. Biri buradan, biri oradan. Elə ki, sən yudun bunlara qalmadı da. Belə bir şey var. Bir də ayılırsan ki, gedirsən, o ki, beynində onu qurmusan ki, bu dəqiqə gedəcəm, orada 100 min pul var, onu götürəcəm. Gedirsən, heç 500 manat da götürmürsən. Lamia xanım, ümumiyyətlə, mən mənə ki, sizdən də böyüyəm də Kərim. Sizdən də məncə böyüyəm də, yox. Mən elə bir xanımam ki, dolça bürcəyəm də, özə plus birəm də, yəni birinci qrup var. Mən o qədər belə çox uzaq görənəm də, hədsiz uzaq görənəm də, çox şeyi görürəm məsələn. Məsələn, mən bir yerə gedərəmsə, rayona mı, Moskvaya mı, nə bilim, xaricə mi, mən onu o dəqiqə Instagramda, yəni, belə yayınlamıram da. Niyə yayınlamıram? Deyirəm, gedib gələrəm, sonra eləyərəm. Mən bilirəm ki, orada nəsə olacaq da, yəni, düşünməyəsən gərək, amma ki, düşünməsən də bilirsən ki, göz nəfis ki var. İnsan balasına da gözləyir. Mütləq şəkildə elədir. Ümumiyyətlə, hansısa bir xarici ölkə. Əvvəllər o dəqiqə buradan gedirdim aeroporta girən kimi. Aeroportun içində heç gelib çatdırmırdım. Artıq böyle hava limanında. Artıq bölüşürdüm. İndi yox. İndi gedirəm də, gəlirəm də. Gedirəm, qəşəng dincəlirəm də. O ümumiyyətlə bir həftə, bir 10 gün keçməlidir. Ki onun enerjisi getməlidir. O bir sözdə 24 saat bir yerə gedəndə orada nə eləyirsənsə, onun üstündən çəkiliş eləyirsənsə, məsələn, onun üstündən bir 24 saat keçməlidir ki, onun o enerjisi keçsin ondan sonra. Baxan insanlar o nəfsini tökəndə o 24 saat enerjisi getməlidir. Qalmalıdır səninlə. Sən tez bölüşməməlisən onu. O 24 saatı bilmirəm. Gözəl fikirdir. Sənəm xanım. Telefon xəttində Sənəm xanım var. Bizim daimi izləyicimiz. Sağ ol. Bayramınız mübarək olsun. Çox sağ ol. Sizinlə bahəm. Necəsiz? Hər vaxt zəng eləyim, bugün zəng eləməyim yaxşı düşməz. Bəli. Söhbət eləyirsiniz, mən də telefonda qulaq asıram. Aha. Çox gözəl, çox gözəl. Demək olar ki, 2026-cı ildən bəri, indi o qabağı demirəm, təzə ili deyirəm. Verilişlərdə çox gözəlliklər var, daha çox gözəl. Yəni 100 dərəcədə gözəl. Hamısına baxıram. O gün də Cabir Novruzun haqqında düzgün zəngə qoşula bilmədim. Bəli, çox ürəyimdən oldu. Elə bir təklif eləyəcəydim çünki Qafar müəllimi ədəbiyyat kanalında da görmüşdüm. Mədəniyyət kanalında. Mədəniyyət bağışda. Yox, fərqi yoxdur. Mədəniyyət ədəbiyyatdır. Bəli, buyurun. Bəy, sağ ol. Çox sağ ol. Qafar müəllimi tez-tez çağırır. Ürəyimdəndir. Çox gözəl. Mən sizi dünənki bayram münasibəti ilə təbrik edirəm. Çox gözəl də bir tədbir orada nümayiş etdirdiniz. Qonaqları da təbrik edirəm. Bilirsiniz ki, mən ATV-nin anasıyam. Bu adət ənənələrdən də hamısını qeyd eləyə bilərəm. O xalçaları görürəm, Qarabağ yadıma düşür. O xalçaları vaxtı ikən yuyardıq, sərərdik, evlərimizdə sərərdik. Kəlağayı da ki, yenə evimizdə var, quramadı var, səhətdi var. Adət ənənələrimizi də daima yaşatmalıyıq da. Bu bizim tariximizdir. Bunu niyə belə yolundan çıxma kimi göstərməliyik? İndi bu bayramlardır, ondan sonra adət ənənələrdir, həmişə yaşamalıdır. Ay Sənəm xanım. Canım. Kərimin verilişinə baxırsınız? Bəli, dayı, onu qeyd eləmək istəyirəm ki, siz özünüz də bilirsiniz ki, mən orada intervyu verəndə, mən birinci Kərim bəyin də adını qeyd eləmişəm. Ümumilikdə mənə sual verdiniz, bir dəfə cavab verdim ki, MTV kanalı mənim ata evimdir. Mənim ürəyimdir onlar. Onlar mənim böyük bacım, kiçik oğlum sayıram. Bəli, niyə mən onun verilişinə baxmayım? O qədər o verilişlərə gedibdi, ondan böyüklər, neçə illər ki o veriliş aparanların səviyyəsini Kərim bəy bilir, biz də onu qiymətləndirmişik də bilirik ki, necədir.
Bəli. Ona göre de o öz verilişini çok layıklı, çok Bəli, güzel. Dünenki Teşekkür o ederim, çok verilişte sağ ol. de bakanda çok hoşuma geldi. Verilişe gelip, ta efir olsa da diyeceğim, cermeliyip ciblerine koyurlar. Ama indi bu ayda, nece derler, paylaşma ayında, Kerim de cibinden konağına hediye verir. Bundan güzel ne var? Teşekkür Düz ederim. deyil, Çok sağ Kərim ol. mən də gəlim qonaq. Hə? Ümumiyyətlə sən haçan gəlmə fikrin var ki, bir torba ildir efir atıflar aparıram, verilişə. bir ildə efir, bir ildə 3 dəfə sənin qonağın olmuşam. Bu 3-cü Bəli. dəfədir. Sən inşallah Allah qoysa Çağırmamısınız, gəlməmişəm. Səni mi çağırım? Məni çağırmamısınız. Biz çağırmışıq gəlmirsən, düzdür? Bizim prodüser sənə zəng vurub, Qara gəlib məni basınca otağına. qoy qaranı, mən basım. Bəli, bax burada bunu deyirlər. Bəli, Rövşən səni çağırıb ki, gəlmirsən də. Bəs məni çağıran yoxdur. Yaxşı, tamam, olsun. Borclu sağ ol. Mən hazır, gəlim torba atım, torbaya da yaxşı hədiyyələr qoyacaq. Hazıram. Reklama vaxtı da deyirlər, reklamlardan sonra birlikdə baxaq. Verilişin sponsoru Dəniz Mebel, evinizin sehirləyici güşəsi. Günorta efirdəyik. Xəyalların apardığı yerə sürmə, amandı taksi. Hər şey xəyaldı, hər şey çoxdan yalandı taksi. Eşq ilə doluydu qəlbim, bir gün talandı taksi. Önümüzdəki son döngədi, sonuncu dalandı taksi. Görürəm aynada əksim, hər yan rəngsiz, məndən fərqsiz, deyilənlər səssiz. Görürəm aynada əksim, mən tək sənsiz, yox insan sevsiz, deyiləm sənlə taksi. Xəyalların apardığı yerə sür tez yuvanma taksi. Aç pəncərələri, daha qəlbimdəki tufanda əsmir. Sevgisiz insanlardan sevgini umanda təqsir. Qaldıq yenə bax bir gecə yarı toz dumanda taksi. Görürəm aynada əksim, hər yan rəngsiz, məndən fərqsiz, deyilənlər səssiz. Görürəm aynada əksim, mən tək sənsiz, yox insan sevsiz, deyiləm sənlə taksi. Aç pəncərələri taksi. Aç pəncərələri taksi, daha qəlbimdəki tufanlar əsmir. Sevgisiz insanlardan sevgini umanda təqsir. Sənlə deyiləm taksi. Sür taksi. Görürəm aynada əksim, hər yan rəngsiz, məndən fərqsiz, deyilənlər səssiz. Görürəm aynada əksim, mən tək sənsiz, yox insan sevsiz, deyiləm sənlə taksi. Kərim o qədər əslində ritmlidir, amma içində bir kədər var. Bu mahnını maraqlıdır. Siz inanırsınız ki, bu mahnını mənə ilk dəfə göndərəndə bir hadisə baş vermişdi mənim gənc yaşlarımda. Sözləri o qədər tutdu məni ki, mahnıya belə vırıldım, birdən-birə dedim, bu mahnı elə mənə yazılıb, mənə aiddir bu mahnı. Getdim studiyaya, bir dostumuzla da ki, belə dəyərli dostum var, onunla bir söz atışması olmuşdu mənim.
Oradan da söz atışıb getdim, girdim studiyaya. Sözlər də Küsmüşdün. tutub məni. Dostdan da küsmüşdün. O ilə də qırmışıq bir-birimizi. Çox pis belə qəlbimə değmişdi. Söz atışması ilə qırmışıq birimizi. Studiyada girmişəm buradan. Gözümün yaşını silirəm, oxuyuram, saxlayır. And olsun Allah. Rejissor belə Kərim bəy, bəlkə saxlayaq. Biraz öz-özə gəlir. Ver bana oxuyacağım. Deyim, niyə ağlayırsınız da? Deyim, ver oxuyacağım. Bu mahnını mən inanın, bax belə-belə göz yaşı tökə-tökə oxumuşam. İnanırsınız ki, bildim ki, mən bilmirdim ki, belə indi danışırsan. Mən bildim ki, o mahnını özün üçün oxumuşsan. Özümə aiddir o mahnı. O bir illər öncə, bir 15-18 il öncə belə bir hadisə bir baş vermişdi. O da elə o pulsuz vaxtlarımız idi, bir 20 il bəlkə də çoxdur zaman. Elə bir ki, yol gedirəm, cibimdə bir qəpik pulum yox idi. Avtobusda yoxdur, gecənin bir vaxtıdır. Saat, nə bilim, birin yarısıdır, birə qalıb. Taksi saxlamaq istəyirəm, pul da yoxdur, bir saxlaya da bilməyəcəm, saxlaya bilsəm də pulunu verə bilməyəcəm. O, belə bir ağrılı, acılı günlər var idi də bizim bir gənclik vaxtlarımızdan, hansı ki, belə kasıb vaxtlarımız idi. Mindin taksiyə, minə bir hara, o yolu mən piyada getmişəm də, siz fikirləşin. Amma taksini fikirləşib Of piyada ki, gəlir. yəni də o taksi beynimdə qalıb ki, yəni o imkan olmadı ki, bir də əlimi belə eləyim bir taksidə mən o gecəni saat yarım piyada getməyim də, bir saat yarım piyada yol getmişəm ki, gəlim evə çatım, pulsuzluğun ucbatından. O taksiyə xatirəsi, məndə o bir belə qaranlıq kimi qalıb beynimdə. Sözləri tutdu məni, buradan o ab-hava tutdu məni. Sonra barışdınız. Hə, dostlar arasında söz-söhbət olardı. O anda dalaşmışsınız ki, sən bu mahnını bu cür geçə Vallahi oxuyorsan. yoxsa bu mahnını mən yazdıra bilməyəcəydim. Hələ girəcəkdim sözü yazdıra bilməyəcəkdim. Amma gözəl alınıb, xoşuma gəldi. Çox qəşəng mahnıdır. Təşəkkür eləməzdim. Hə, var olasın. Yayımlanır bizim kanalda. Allah xeyirli uğurlu eləsin. Çox sağ ol əzizim, çox sağ ol. Hər işini Allah Taala xeyirli uğurlu eləsin. Hamımızın bütün işlərimizi xeyirli eləsin. Allah sevir duaları və xüsusilə də başqasına dua eləyib, başqasından sonra özünü görəndə o daha dualar qəbul olur. Çünki birinci ilk başqasını sevmək lazımdır, insanları sevmək lazımdır. Yəni olmaz ego yoxdur o siyahıda. O siyahıda yoxdur. Allahın siyahısında elə şey yoxdur. O siyahıda mən sözü yoxdur. Sevgi ilə, hamıya sevgi ilə Sevgi ilə yanaşmalısan. yanaşmaq lazımdır. Mən bu kanala gələndən, bu kanalda o qədər özümə qarşı sevgi gördüm. Özümə qarşı, bax, kamera çəkənlərdən belə hamısı ilə o qədər gözəl münasibət yaranıb bizdə. Hikmət müəllim. Müəyyən insanlar var idi ki, burada onların salam verməklə problemləri var idi. Ya da problem yaşayırdılar salam verməklə bağlı. Onlara salam melek öyrətmişəm mən öyrətmişəm. Yəni ki, salam vermək lazımdır. Yəni salamlaşın. Hamı gəlib keçəndə o müəyyən adamlar var da burada belə belə gəzirdilər də. İndi də var ha, çox istəyirəm ha onları. Çox istəyirəm. Amma siz fikirləşin, gəlib deyərdim göz qabaqlarında belə deyərdim. Deyirəm salam aleykum. Bir dəfə, iki dəfə, üç dəfə axırı gəlib vururdum kürəyinlə. Salam aleykum. İndi hamı maşallah, xoşlayıram elə. İndi hamı maşallah, hamı bir-birinə salam verir. Deyirəm axı ki, o salam verməyi mən sizə öyrətdim. Bir-birimizi sevməsə iş getməz. Biri salam verməyənlərdən biri bu. Gözəl söz öz üstünə gəlir. Buna salam verməyi mən öyrətdim. Amma bir-birinizə salam verməyin gülürsünüz. arası yox idi, and olsun Allah. Budur. Sonra Sənan var, efimizin rejissoru. Efir rejissorumuz. Salamlayırıq buradan dostlarımızı. Salam. Ona da salam verməyi mən öyrətmişəm. O da salam verməyi sevmir. Yox, o salam verməmək deyil. Ay qıza. Sevda xanım, salam verməmək deyil. Kərim ki, müğənnidir. Kərimin biraz başqa, yəni işçilər ola bilər ki, bir çiləşi Mən onları, bəlkə də bir şey, sən addım atmışsan. Gələ salam almışam. Addım atmışsan da sən elə. Onlar hamısı üstünə gedə-gedə axır o salamları almışam. Bir-birinizi İndi çox şükür, sevmişsiniz. hamı bir-birini sevir. Hamı bir-birinə salam verir. Əsas odur. Əsas odur, deyilmi? Güllü xanım, sakit əyləşmisiniz. Bu bayramın ən gözəl məqamlarından biri də odur ki, küsülü qalmayasan, o mehribançılığı üzə çat, düzdürmü? Bəli, doğrudur. Üzr istəyirəm. Amma elə şeylər var ki, bu bayramın ənənəsi odur ki, küsülü qalmayasan, barışmalıdırlar. Amma elə adamlar var ki, artıq onlarla barışmağa dəyməz. Elə mən o məqama toxunmaq istəyirəm. Valla.
Heç lazım deyil onlarla barışmaq. Evet görürsən, Xətirlərini də küsəndə də gərək elə küsəsən ki. Buna layiqdir ki, deyimsən. Gərək Lamiyə xanım, canım mənim. Gərək elə küstürəsən ki, elə küsəsən ki, bir incə ola, bir incə də barışasan. Ancaq elə məqamlar var ki, yəni barışmaq odur ki, o insanla yol gedəsən. Sən də o insanla bir yolu gedə bilməzsən. Yəni necə barışasan? İndi İncimək olur da. Yəni incimək başqa şeydir. İncimək başqa şeydir. Elə bir söhbətlər olur ki, ona heç Novruz bayramı da kömək eləmir. Yəni o deməkdir ki, sən bu insana ədalətsizlik olan Novruz o yerdə, işdə iştirak edə bilər. ədalətsizlik olan yerdə, harda ki sən bir ədalətsizlik görürsən, haqsızlıq görürsən, sənin orada ləyaqətin tapdanıbdır və mən gedim onunla barışım. O barışmaq istəsə də mən barışmaram. Ay, sağ ol. Əlbəttə ki. Sağ ol, Güllü Mən şəxsən deyirlər qəlbin kinlidir. Qəlbim kinlidir, çox ürəyi açığam, insanlara sevirəm, ehtiramım var, hörmətim var, baş əyirəm insanlığın qarşısında, sədaqətin, mərifətin qarşısında. Ancaq mən görürəm qarşımdakı artıq özünü məndən üstün tutur. Yəni olmaz. O məqamda mən o insanların yanında yoxam. Sən düşə bilmirsən, mən Mənə səni deyirlər ki, Yəni o insanlara mən yoxam. Yəni mən buyam. Lamiyə xanım, bəzən mənə deyirlər ki, o hamıdan küsür. Deyirəm, ay balam, dalaşım və küsmək yaxşıdır da. Dalaşmaqdansa küsmək Bəli, yaxşıdır. küs çəkil otur öz yerində, öz məqamında. Sizi yaxşı tanımırlar. O sözü deyən adam varsa nə Kərimi, nə səni yaxşı tanımırlar. Çünki Adam küsər, Sevda dalaşmaqdansa xanım küsmək bir yaxşıdır. 30 ilə söykənir mənim sizi tanımağım. 25 ilə. 25, Çox, elə 30 30 bəlkə də il çox. 95-96-cı illərdən mən sizi tanıyıram. O vaxt Sevda xanım o qədər Nisə Qasımovaya bənzəyirdi. O qədər, yəni ASTV-nin Azərbaycan televiziyası buradan salamlayıram. Bayramları mübarək olsun. Ana kanalımızın, bütün televiziyamızın, həmkarlarımızın. Qapıya gəlirdi ki, keçsin içəriyə. Orada mütləq yazı ilə, yəni yazırdıq, buraxılış yazırdıq. Ondan sonra keçirdi. O buraxılış yazılana qədər qapıdan polis yığırdı ki, mən də yeni assistent idim, rejissor assistent idim. Deyirdi ki, ay Lamiyə, Nisə xanım gəlib qapıda qalıb, bu niyə bu buraxılışı tez gətirmirsiniz? Yəni, mən də assistent qaçırdım, gətirirdim, təzə işə girmişəm. Qaçıb deyirəm ki, Nisə xanım gəlməməlidir axı, Sevda xanım gəlməlidir. Mənə yazıblar, deyiblər ki, Sevda Kazımova. Dedilər, dəli sən tez ol, ayıbdır, sənətkar qalıb qapıda Nisə xanım, indi biabırçılıq olacaqdır. Qaçıb getmişəm ki, birə bir Nisə Kazımova, Nisə Qasımova idi, birə bir. Axır demişəm ki, ürəyim düşdü. Bir polisimiz var idi, həmişə adamı qorxuzurdu. Rejissor assistenti təzə işə gələndə elədi. Bilirlər ki, qaçan sənsən də. İndidən gelirlər ki, indi sədr gələcək, görəcək. İndi Nizami Xuziyev görəcək. Allah qəni rəhmət eləsin Nizami xanıma. Deyirdim, vay, Nisə xanım qalıb qapıda, niyə? Sarı aldada bilmədilər. Deyirdim, Nisə xanım da Sevda xanım, indi gəlirəm. Yəni o qədər bənzəyir. Gör, mən sizi illərdir tanıram. Kərimi illərdir tanıram. Bizim illərimiz keçib bir yerdə. Sizi nə qədər küstürəsən ki, nə qədər incidəsən ki, siz o adama kürəyinizi çevirib deyəsiniz ki, mən səninlə barışmaram. Yəni bunu... Lamiyə xanım mədəniyyəti əvvəl necə qal... İnsan dəyişməməlidir. Mən dostlarımı o qədər sevirəm. Mən ən birinci ziyan dəyməsin. Deyərəm, mənə ziyan dəysin, o dosta ziyan dəyməsin. Yəni və istəmərəm ki, o məndən incisin. Çünki ürəyimdə olanı, o məndən incisə, o ürəyimdə olanı bilməz. Axı elə bilər ki, mənim ürəyimdə heylə idi. Amma deyil. Və sevmədiyim adamların da üzünə sevmirəm. Yəni budur. Yəni arxadan, sonradan bir zərbə vurur, nəsə elə, o bizə aid deyil. Biz o şeylərdən keçmişik. Heç Kərimə də aid deyil, sizə də aid deyil. Biz o şeylərdən keçmişik. Bizə budur. Amma sevirəmsə, dostumu sevirəm. Yəni söhbət bundan, amma Dəniz Mebeli də sevirəm. İcazə verin onlara bir təşəkkür edeyim. Dəniz Mebel bizim sponsorumuz, Dəniz Mebel evimizin səyirləyici güşəsi. Evinizə zövq, rahatlıq və müasir dəbdəbə qatmaq istəyirsinizsə, o zaman Dəniz Mebelə gəlin. Bayrama qarışıb Dəniz Mebel salonunda böyük endirimlər davam edir. Mart ayının sonuna qədər. May ayı deyəcəkdim, baxın. Ola bilər maya qədər davam edək. Burada hər bir detal sevgi və zövqlə düşünülüb. Türkiyə və İtaliya istehsalı, yüksək keyfiyyətli materiallardan hazırlanıb. İncə əl işləri ilə tamamlanıb. Yataq otağı, qonaq otağı, yumşaq mebel dəstləri evinizin görünüşün və enerjisini tamamilə dəyişəcək. Siz Dəniz Mebel salonuna gəlsəniz. Avangard, klassik, modern üslublu mebel dəstlərimiz isə evinizin işığını, atmosferini və rahatlığını dərhal bir anın içində yenidən yaradacaq. Bu sahənin peşəkar dizaynerları sizə hər zövqə, məkana uyğun seçimlər təklif edəcək ki, sizin Dəniz Mebelə getməyiniz vacibdir. Məhsullarımız İtaliya və Türkiyənin məşhur AKM və Intrahum markalarının rəsmi imzasını daşıyır.
həm keyfiyyət, həm uzun ömürlük zəmanətimiz var. Dostlar, əlaqə saxlamaq üçün 050 822 99 22 050 822 55 22 nömrələrini yığacaqsınız. Suallarınızı verib cavablarınızı alacaqsınız. Amma ən əsası deyir, yüz eşitməkdənsə bircə dəfə görmək yaxşıdır. Bakı şəhəri, Babək prospekti 31A ünvanımızdır. Dəniz Mebel, evinizin seyirləyici güşəsi. Yeni təmirdən çıxan evlərinizi bəziyin və bayram günləridir. Nə inirsən deyir, ev tökürəm. Evi tök, mebel dəstərində dəyişmək istəsəz Dəniz Mebel salonuna yollanın və ən əsası cehiz almaq istəyən valideynlər düşünmədən Dəniz Mebelə gedin. Çünki böyük endirimlər davam edir. Reklamlar. Verilişin sponsoru Dəniz Mebel, evinizin sehirləyici güşəsi. Günorta efirdəyik. Reklamlar bitdi. İstəyirdik oxusunlar. Amma elə gözəl söhbətlər gedir ki. Oxumuyaq, hələ söhbət edək. Nə var, nə yox evdə? Salamatçılıqdır. Dostlar, artıq bu gün ayın 18-dir, 19-u, 20-si bayram axşamı və bayramlaşmaq. Təbrik eləyəcəksiniz kimlərisə. Adətən bizim 21-i bir-birimizi gedib təbrik eləyən günümüzdür. Bu olmalıdır. Biz bir balaca adətdən deyin ki, sonra görüm mən dostlar. Bizdə belə Bakılılarda belə bir adət var. Biz 20-si gedirik birincisi qəbr üstlərinə ziyarətə. Bəli. Yəni 21-i bayram günüdür. Bayram axşamı isə biz mütləq şəkildə ki, getməliyik, qəbirləri ziyarət etməliyik. Əzizlərimizi, doğmalarımızı, atamızı, anamızı, nənəmizi, babamızı, qardaşımızı, bacımızı. Birinci növbədə onlar. 21-i isə indi bayramımızdır. 19-u ən yaxın qohumlarım var ki, bizdə odur ki, gedib o qohumların ən azından şəhbə xeyrə gedirik, bayramlaşmağa gedirik. Bayramlaşmağa gedirsiniz. Mütləq şəkildə gedirik. Bu ildə mən öz öhdəçiliyimə götürmüşəm. Bütün bayram azuqələrini öz qohumlarıma hamısını məndən hədiyyə gedəcək. Bu dəqiqə halası pişir, düşür gedir. Bu il mən öz öhdəçiliyimə... O hansı qohumlardır? Bu hamısı arada qaynanamdır ki, yıxılmışsan arvad tərəfə. Bu gedir mənim baldızlarıma və onlar mənim bacılarımdır. Onları mən çox sevirəm. Ona görə ki, yox ki, biz qohumuq. Ona görə ki, onlar mənə həmişə dəyərindən artıq hörmət ediblər və seviblər. Biz bir yerdə böyümüşük. Biz bir məhəllədə böyümüşük. Yəni bizim illərimiz bir-birinə dayanır. Sonra indi onlardan biri ilə ailə qurdum. Amma biz birimizi o qədər çox sevmişik də bir insan kimi. Mənim 3 dənə yeznəmiz var da, yəni kürəkən yeznə. Biz 4 nəfərdən ibarət bir komandayıq. Amma mən onların içində ən seçiləniyəm və ən çox seviləm. Bacanaqsınız, bacanaqlar, kürəkənlər də indi. Bacanaq kimi ən seçilən və kürəkən kimi ən öndə birə olan qoyduğum baxım kameraya. Demək ki, sən paxıllıq eləyirlər deyə görə. Yox, bilirlər olsa. Bilirlər ki, ən çox məni istəyirlər. Acıq verirsən. Zaten onu bilirlər ki, mənim baldızlarım da ən çox məni istəyir. Bacanaqların da içində ən çox istənilən mənəm. Bunu mən deyirəm və altına imza atıram. Kimin sözü var? Axşam gəlsin. Heç söz ola bilməz. Qaynanam da mənlə qalır. Ona görə də... Müdür nə deyirsə odur. Ona görə arxayın danışırsın. Çox arxayın danışıram. Şahidlər yanında. Bəli. Ona görə də bu il demişəm ki, onların bütün hamısının bayram azuqəsi, şəkər burası, paxlavası, qoğalı hamısı mənlikdir. Hərdən qaynanam deyir, ay yetimdir, bəs dana deyir, yığmısan bu arvad nəslindir, baş var. Ne kadar isteği var ki ondan öyle. Biz sevirik. İsteği var ona göre. Mən onların gözün qabağında böyümüşəm. Qaynanamın gözün qabağında böyümüşəm. Bəs ana? Anam rəhmətə gedib. Allah qəni rəhmət eləsin. Ayın 20-si onları ziyarətə gedəcəm. Anam, atam rəhmətə gedib. Allah qəni rəhmət eləsin. Allah nəvzə rəhmət eləsin. Ona görə də... Sən atanı bilirdin? Anamın qoxusunu, atamın qoxusunu, bir dənə qaynanam qalıb da. Qaynatam da rəhmətə gedib. Salamlayaq da buradan. Qaynanamı buradan salamlayıram. Adını deyil. Qəndirə xanım. Qəndirə xanım, əllərinizdən öpürük. Mənim əzizim, bayramınız mübarək olsun. Bu bayram böyüklərin bayramıdır. Allah heç kimin evini böyüksüz eləməsin. Hamının evində böyük eləsin. Amin, amma çox vaxt qaynana söhbəti gedəndə, gəlin qaynana, yeznə qaynana, kürəkən qaynana söhbəti gedəndə hər zaman ya qaynanalardan çox narazı olurlar, ya çox vaxt gəlinlərdən narazı olurlar. Qaynana da bir anadır. Anadır, əlbəttə ki, o da onu böyüdür. Yaxşı xasiyyətdə də ana var, pis xasiyyətdə də ana var. Yaxşı xasiyyətdə də gəlin var, pis xasiyyətdə də gəlin var. Çox şükürlər olsun ki, mənim qarşıma çıxan, mən özüm bir üstə dəli dolu adamım, mənimlə bir yola getmək çətin məsələdir.
Amma mənim qarşıma çıxan insan bildiyiniz əsl anadır. Yəni mənim Allaha çox şükür deyirəm 22 yaşından populyarlığa qədəm qoyan bir insanam. Allah mənə hər şeyi də verib. Evim də var, maşınım da var, bağım da var. Qazancım da əlhəmdülillah əladır. Hər şey gözəldir. Nə qaynanadan bir çöp götürən oğul olmuşam, nə qaynatadan bir çöp götürən oğul olmuşam. Hansı ki, baxmayaq ki, nişanlananda gətirdilər bir açar maşınımı açar verdilər mənə ki, bu bizdən sənə hədiyyədir. Baxmayaraq ki, bu mənə hədiyyə olduğunu, var ola ki, bu mənə hədiyyədir. Mən o maşını 2 ay əli vurmadım, 3-cü ay dedilər ki, götürün satın. Mənim şeyim yoxdur, ona ehtiyacım yoxdur. Heç vaxt götürməmişəm də, sevməmişəm ki, qaynata. O vaxt bizim fikrimizdə, bizim nəslin fikrində ona çox pis baxırdılar. 80-ci təvəllüd, indikilər bilməm necə baxırlar da. Biz də nəsildə 80-ci təvəllüdə biz o vaxt ona pis baxırdıq, qaynata şotda niyə dolanmalısın ki, sən balasan? Hesabına. Sən kişisən, özün qazanmalısan, özün gətirməlisən. Heç vaxt o tərəfə yıxılma, arvad şotuna, kişi hesabına, arvad hesabına dolanmaq olmaz. Kişi öz ayağının üstündə durmalıdır. Amma mənim qaynanam o qədər gözəl insandır ki, ona görə onu mən evinə buraxmıram. Bu dəqiqədə getsək bizdədir. Mən ona aylarla, illərlə deyirəm, getmə. Mən ona yalvarıram ki, getmə. Maşallah, ki, bizi ilə qal. Xoşbəxt qaynana. Səni görüm. Mən durum görüm ki, sən bizim yanımızdasan. Səninlə bir zarafatdaşım, səninlə dərdləşim. O mənim üçün hər şeydir. Həmçində mənim baldızlarım, həmçində bizim kürək bacanaqlar. O qədər biz belə mehribanıq. Maşallah. Belə mehribanıq. Maşallah. Bax elə bunu əslində Sevda xanım, biz bir adət-ənənə nə olacaq, nə olmalıdır soruşana qədər Kərim hamısını deyir. Bax belə olmalıdır. Bax belə, ailə belə olmalıdır. Ailənin də gözəl olmağında birinci səbəb böyüklərdir. Böyüklər necə qayda qanun qoyurlarsa, hələ də gedir. Əgər ana, ata başda olan ata, ana bir-biri ilə itlə pişik kimi yola gedirlərsə, bilin ki, uşaqlar da elə olacaqlar. Əgər ata, ana təməli sağlamdırsa, onlar bir-birinə can deyib can eşidirlərsə və təməlini də elə qoyurlarsa ki, siz mehriban olmalısınız, bir-birinizin yanında olmalısınız, bir qardaş, bir bacı, hamınız bir-birinizi sevməlisiniz və təməl necə qoyulursa və indiyə necə o təməlin başında duran mənim qaynanam, ana kimi 4 qızı var, 1 oğlu var. Mən indiyə necəm 45 yaşım var mənim, 45 ildir mən belə ailə görməmişim. Bu qədər mehribançılıq mən görməmişim. Yəni də ana, maşallah olsun, böyüklər. Maşallah olsun. Bayramınız mübarək olsun Qənirə xanım. Qənirə xanımın timsalında bütün anaların, bütün qaynanaların. Canım bacılarım. Sizi sevirəm, sizi sevirəm, şükür. Bayramınız mübarək olsun. Minnətdaram sizə. Efir vaxtımız bitdi. Son olaraq çox sağ olun mənim əzizlərim. Mən elə xüsusi olaraq onu qeyd etmək istəyirəm ki, mehribançılıq, bu doğmalıq, bir-birinin qədrini bilmək, qohumları axtarmaq, aramaq tək bayram günlərində yox, ilin hər günündə olsun. Onu demək istəyirəm. Sabah da mən inşallah İmişlidə Diferensial Təhsil Tədris Mərkəzində bayramı qeyd edəcəyik. 21-si, 21-i öz vaxtım çərçivəsində qohumları ziyarət edəcəm. İnşallah. Bu arada bir-iki bayatı da bizim qızımızdan eşidik. Amma vaxtımız bitibdi. Denə, bir bayatı de, səndən bitirək. Buyur. Mən aşiqəm oyular, həm doğranar, soyular. Novruzun süfrəsinə mütləq balıq qoyular. İkincini də de. Mən aşiqəm üzülər, qara gözlər süzülər. Novruzun süfrəsinə 7 neymət düzülər. Təşəkkür edirəm. Hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Nə yaxşı ki, mənim dostlarımsınız. Belə, bugünlük bu qədər. Sabah eyni vaxtda görüşəcəyik. Aha, Rəfiqə xanımın dedilər doğum günüdür. Rəfiqə xanım, ürəkdən sizi təbrik edir. Allah sizə can sağlığı versin. Bibi, doğum günün mübarək olsun. Gözləri
Maralın balası ürəyim döndü şəmədəm Dəm olmuşam ay Allah Gözləri xumar olmuşam ay Allah Dəm olmuşam ay Allah Mən sənə aşiq olmuşam ay Allah Vurgun ettin özün məni, güldürərmi sözün məni? Vurgun ettin özün məni, güldürərmi sözün məni? Heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin. Ay, heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin. Göylər yanar ulduz ulduz, dolanıram mən yuxusuz. Göylər yanar ulduz ulduz dolanıram mən yuxusuz Heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin Ay, heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin Göylər yanar ulduz ulduz dolanıram mən yuxusuz Göylər yanar ulduz ulduz dolanıram mən yuxusuz Heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin Ay, heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin Heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin Heç xəbərin yoxdur sənin, heç xəbərin yoxdur sənin, yoxdur sənin Günorta efirdeyik. Verilişin sponsoru Dəniz Mebel, evinizin sehirləyici güşəsi.